Salam, əziz şəxslər. Duzlar mövzusundan bir neçə testin həllinə baxaq. Bu testlər də məhz 8-ci siniflər üçün nəzərdə tutulub. Yəni 8-ci siniflərdə duzlar, yəni 13 və 14-cü mövzulardır. Onlara uyğun tapşırıqlar hazırlamışıq. Daha doğrusu Dövlət İmtahan Mərkəzinin test toplusunda olan tapşırıqlardan götürmüşük bu tapşırıqları. Başlayaq tapşırıqlarımıza. Deməli, 1-ci sualımız belədir. Dəmir 3 xloridin kimyə formulunu göstərin. Deyəşirlər dəmir 3 xlorid deyicə dəmir 3 valentli olmalıdır və bir də xloru turşunun qaldığı, yəni xlor olmalıdır ki, bu da 1 valentlidir. Onda maddəmizin formulu bu şəkildə olacaq. Fem xlor 3. Yəni sualımızın düzgün cavabı olacaq D variantı. Növbəti sualımız hansı radə olan metallar kuprum nitrat, e, kuprum 2 nitrat məhlulu ilə misi çıxarır? Dəyər şərgələr, yəni e, deməli metalların aktivlik sırası var idi. Orda belə bir şey var idi. Yəni hidrogendən sonra gələn metallar belə bir şeydir. Kuprum, hidraciurum, platin aurum e köprülərcüm argentum platin aurum olmalı idi. Bir dəqiqə burda argentum da yazaq. Argentum, platin və aurum. Deməli sıra belədir. Beləliklə çıx ki, köprümdən sonra gələnlər köprümü sıxdırıb çıxara bilmir. Köprümdən əvvəl gələnlər isə köprümü sıxdırıb çıxara biləcək. Burada litium vaidi, natrium vaidi, kalium vaidi, barium vaidi, magnezium vaidi, çoxlu metallar var idi. Baxırıq, deməli, çıxdaşilib tapacağıq biz bunu. Misi çıxara bilməyənlər, deməli, gördüyünüz bunlardır. Yəni hidrogirum, argentum, platin və aurum. Ona görə də A variantında hidrogirum göstərilib, ola bilməz. D variantında aurum göstərilib, ola bilməz. B variantda yenə yəni, də argentum göstərilib, ola bilməz. E variantda argentum göstərilib, ola bilməz. Amma gördüyünüz bu metallar orta aktiv metallardır. Orta aktiv metallarda da passiv metalları duzlarından sıxşdırıb çıxara bilir. Gəl üçün 3-cü sualımıza. Hansı reaksiyada yalnız duzlar göstərilir? Duzlar nədir dəyişəcilər? Metal atomu və turşu qalığından ibarət olmaqıdır. Bu halda duzlar olmaqıdır. Ona görə də 3-cü cavabımız olacaq C variantı. C variantına baxın. Natrium metalı xlorda turşu qalığıdır. Həmçinin kalium metalı CO3 turşu qalığıdır. Yəni H2CO3 üçün qalığıdır. Gəlirik 4-cü sualımıza. Deməli reaksiyada hansı maddələr alınar? Dəyişəcilər? Baxın, hidrogenlə kaliumun sadəcə yerini dəyişir. O zaman da baş verəcək. Kalium xlorid + HOH, yəni H2O alınacaq. Yəni alınan məhsullarımız baxın bunlardır. Kalium xlorid və susudur. Ona görə sualımızın düzgün cavabı -variant E variantı olacaq. Digəri kalium hidrosulfatın qrafik formulunu müəyyən et. Dəyişəciklər kalium hidrosulfat pomadı. Kalium bir də HSO4. Bu maddədir. Ümid edirəm yəni e, turş duzlardır, sonra ikiqat duzlardır, normal duzlardır. Bunlara turşunun törməsini baxacağıq. Turşularda məsələn e, bu sulfat turşusu sanki törməsidir. Sulfat turşu H2SO4-dür. Yəni burada H O S H O S bu şəkildə 2-nə də oksigeni bu şəkildə birləşdirəcək. İndi fikir verisə burada hidrogenin birisini kaliumla əvəz eləyə bilər. Yəni deyək ki, burdakı hidrogeni kaliumla əvəz eləyək. O da göstərilib də B variantında. Şirərsə hidrogen kaliumun əvəzdənibdi. Sonum digər 6-cı sualımızam. Hansı sırada bütün duzlar suda həll olur? Dəyərlı şagirdlər, duzların suda həll olması üçün xüsusi qaydalar var idi. A amma bir şey bilmək lazımdı ki, natriumun, sonra kaliumun, sonra NH4-ün istənilən duzu həll olur. İstənilən duz, yəni natriumun yanında nə görürsə görün həll olacaq. Kaliumun yanında nə görürsə görün həll olacaq. Hətta NH4-ün yanında nə görürsə görün həll olacaq. Onları sualımızın düzgün cavabı D variantıdır. Gəlirik növbəti sualımıza. Ancaq ikiqat duzlardan ibarət sıranı göstərin. Dəyərli şagirdlər, ikiqat duz nədir? İki növ metalı olacaq ikiqat duzda. Və bir növ də tq olacaq, yəni turşu qalığı olacaq. Deməli A variantına baxırıq. Fikir verisiz, burada ikiqat duzdur, ikiqat duzdur, amma bu gördüyünüz ikiqat duz deyil. Yəni iki növ metal yoxdur. Önər A variantı getdi. Sonra gəlib Əbə variantına baxırıq. B variantında da bu arada əgər turşu qalığının içində metal atomu olarsa, o sayılmır. Məsələn, baxın, burada turşu qalığının içində metal atomu var. Bu sayılmayacaq. Burada turşu qalığının içərisində metal atomu var və sayılmayacaq. O bilir. Bu da gedir. Gəlin növbəti C variantına baxırıq. Fikir verin, burada bir növ metal var, həmçinin burada da bir növ metal var. Yəni turşu qalığındakı yenə yəni, diqqət nəzərə almırıq. O bilir. Bu variant da getdi. Sualımızın düzgün cavabı olacaq D variantı. Niyə? Baxın, Kalsium bir növ, kalium bir növ metaldır və bir növdə turşu qalığı var. Kalium bir növ metal, xrom bir növ metaldır və bir növdə turşu qalığı var. E, kalium bir növ metal, natrium metal bir növ metal və bir növdə turşu qalığı var. Belə e, beləcə 2 nöm e, metal bir növ turşu qalığı var. Sonuncu variantımız nə olmayacaq? Gördüyünüz bu turşuduzdur. Bir növ metal, hidrogen atomu və karbonat atomu e, da su turşu qalığı var. Həmçinin bu da turşuduzdur, bu isə əsası duzdur. Onur sualımızın cavabı D variantı oldu. Gəlin 8-ci suala baxaq. 8-ci sualda bizə nə deyilir? Mən biraz bunu yanına çəkim. Deməli, maddə verilib ki, onların formulunu tapmaq lazımdır. Birincisi kalium ortofosfat. Dəyər şərtlər yazıram kaliumu. Ortofosfat baxın budur H3PO4-ün qalığıdır. Baxın bu qalıq. Gətirəm PO4-ü yazıram yanında. Dəyər şərtlər PO4 3 valentlidir. Niyə? Çünki 3 dənə hidrogen tərkilib. Yaddınızda qalsın ki, burxu qalığının valenti onun tərk elədiyi hidrogen atomu sayına müəyyən olur. Fikir verisizsə PO4-n H3PO4-dən müqayisə edəndə 3 dənə hidrogen atomu çıxandan sonra PO4 alınırdı. Yəni PO4 qalığının valenti 3-dür. Kaliumda bildiyimiz kimi valenti sabit bir valentdir. Onda formulu bu şəkildə yazacağıq. PO4-ün valentini kaliumun indeksinə, kaliumun valenti yəni 1-i də PO4-ün indeksinə yazacağıq ki, o da yazılmayacaq. Belə bu şəkildə qalacaq. Deməli birinci maddəmiz oldu bu. 2-ci maddəmiz maqnezium hidrosulfat. Biraz qısaqda yazıram. Nə şeylər? Maqneziumu yazıram. Maqnezium bildiyimiz kimi sabit 2 valentli elementdir. Hidrosulfat nədir? Baxın, sulfat turşusu var, H2SO4. Hidrosulfat deyəndə, baxın, bu qalıq əmələ gəlir, HSO4. Yəni içərisində bir dənə hidrogen qalıbdır. Fikir verin, H2SO4-nı HSO4-dən müqayisə edəndə bir dənə hidrogen əksiliyi var. Onun üçün valenti 1-dir. Baqlar dediyim qaydanı bir daha səsləndirirəm. Kürşu qalğının valenti onun tərkilədiyi hidrogen atomu sayı ilə müəyyən olur. Aha. İndi HSO4-in indi valentini magnezium indeksinə göndərir. Yəni 1 2 1 də yazılmayacaq magneziumun indeksində. Yəni ayağında çubuq diləsək, magneziumu yuxarısındakı gördüyünüz bu 2 valentli də HSO4 qrupunun indeksinə baxın bura göndərəcək. Yəni mötərizə alıb göndərirəm ki, həmin o 2 bütün hidrogenə də, kükürdə də, oksigenə də aid olsun. Ə e, nihayet keçək 3-cü maddəmizə. 3-cü maddəmiz deyir kalsium hidroksobromid. Deyər şəxslər kalsium hidroksu deyirsə, yəni yanında bir dənə də OH qrupudur. Əgər desəydi dihidroksu yanında 2 dənə OH olardı. Düzdür, kalsium dihidroksidə gətirə bilmir, sadə hidroksidə gətirir. E, baxın, bu gördüyünüz bu qalıq nədən qalıbdı? Kalsium OH2-dən qalıbdı. Yadınızda qalsın də həri şərgələr. E, deməli əsasın da əs nə səbir qalığı qalırsa əsasdan onun da valenti tərk olunan OH sayına müəyyən olacaq. Yəni kalsium OH2-dən kalsium OH-a OH2 gəlib, deməli valenti 1 valentdir baxın bir dənə OH çıxarandan sonra bu hala düşübdür. Deyir ki bromid. Bromid də H bromun qalığıdır. Yəni bir valentlidir. Baxın bir dənə hidrogen çıxandan sonra bu ABra ismətə düşübdür. Bromun da valenti 1 valentdir. Onu ayaqlarında heç nə olmayacaq. Sadəcə bunu fərqləndirmək üçün bu OH-ı bir mütərziyə də alırlar. Qısası bizim maddələrimiz baxın bunlar oldu. Kalim 3PO4, maqnezium HSO4 2 dəfə, kalsium OH brom. Elə bir variant görəy tapa biləcəyik. Deməli bu variantımız getdi, bu variantımız getdi. Sonra OH üçdirdi. Hə, baxın burada sulfat deyir. Onu ora SO3 olan variantı da çıxırıq. B yoxsa D variantı? Gəlirik. Deməli kalium 3PO4 D variantı. Bax bunu ora bunda çıxmışdıq. Düzgün cavabımız olacaq D variantı. Gəliş 9-cu sualımıza. Duzun tipini müəyyənləyin. Deməli turş duz olmalıdır və molekuldakı atomların sayı 6 dənə olmalıdır. Dərsəlik şey ilk öncə turş duza baxaq. Turşduzda metal atomu və bir də hidrogen atomu. Deməli turşduzun qoy birinci formulunu yazmısınız üçün turş duz. Turş duz deməli nəcə oldu? Turş duz ibarət olacaq bir növ metaldan sonra hidrogen atomundan də bir də tg-dən, yəni turşu qalığımdan. Dəyərli şagirdlər, sadəcə nh4-ün içindəki hidrogeni burda nəzərə almayacaq. nh4 xüsusi bir qrup şəklindədir. Onun içində olan hidrogenləri nəzərə almayacaq. Yəni məsələn bizə versələr ki, nh4 xlor normal duzdursa turşudur, bu normal duzdur. Yəni bunun içindəki hidrogenləri nəzərə almayasıyıq. Ona görə də elə cavabımızdan baxın elə bunu çıxırıq, bu normal duzdur, turşuduz deyil. Gördüyünüz bu ikiqat duzdu, içərisində hidrogen yoxdur. Getdi. Bu gördüyünüz əsası duzdur, çünki içərisində hidrogen yox. OH qrupu var. İçərisinə OH qrup olan duzlarda əsası duzlar adlanır. Deməli bizim cavabımız ya A ya da B variantıdır. Daha aşağıdakı şey dediyik ki, molekulda atomların sayı 6 dənə olsun. B variantında baxın, natrium 1 dənə atomu var, hidrogen 1 dənə atomu var, kükürd 1 dənə atomu var, oksigen də 4 dənə atomu var. Yəni ümumildə 7 atom var. 1 natrium, 1 hidrogen, 1 kükürd, e, 4 dənə də Oksigen cəmi 7 dən atom var. Onu ilə bu da olmaz sualımızın düzgün cavabı A variantıdır. Niyə? Çünki bir dənə natrium var, bir dənə hidrogen var, bir dənə karbon var, 3 dənə də oksigen var. Cəmi elici 6 dənə atom. Gəlirik sonuncu sualımıza. Çox populyar bir mövzudur bu turş əsas reaksiyaları. Digər şeylərdə burada belə bir qayda qanun var. Əgər görsəniz OH sayı bərabərdir H sayına. Bu zaman alınacaq normal duz Yox görsəniz OH sayı böyükdür H sayı ilə bu adlanacaq əsas asid. Daha sonra alınacaq. Yox əgər görsəniz OH sayı kiçikdir H sayı ilə bu zaman turş duz alınacaq. Bunu yada saxlamaq üçün deməli dəyər şəxslər OH əsaslarda olurdu onu yerə alınduz əsaslı. H da turşulara məxsus bir e, qrup idi onu yerdə turş duz adlanacaq. İndi e, dəyər şəxslər cavablarımıza baxaq. İlk öncə Deməli A variantına baxıram. A variantında 2 dənə natrium e, natrium OH-dır. Yəni 2 dənə OH qrupu var. Baxın bu öndə yazılan 2 OH-a aiddir. 2 dənə OH var. E, həmçində 2 dənə də H var. Deməli H sayı OH sayına bərabərdir. O zaman buradan alınacaq normal duz. Ümumiyyətlə dəyər şərtlər e, bir turşu ilə اساسların bir اساس turşulardan istənilən halda normal duz alınır. İkinci variantımıza baxırıq. İkinci variantımızda deməli 3 e, dənə OH qrupumuz var. 3 dənə də H-mız var. Yenə də bərabərdir, yenə də normal duz alınacaq. Yəni HOH-a bərabərdir. O növdə normal duz alınacaq. Növbəti variantıma baxıram. 3 vurulsun 2, yəni 6 dənə OH qrupum var. 3 vurulsun 2, yəni yenə də 6 dənə nə var? OH daha çox H-m var. O zaman yenə də HOH-saynə bərabər olduğu üçün yenə normal duz alınacaq. E, Deməli baxıram E variantına. E variantında OH sayına baxıram. 2 vurulsun. Baxın, OH-yə yenə də fikir versə NH4-ün içindəki heçlənəcəyə almadıq. 2 vurulsun 1, e, yəni bir, yani bir dənə OH qrupumuz var. Eee, 3 dənə də H qrupumuz var. Burada gördüyünüz kimi H qrupu OH qrupundan çoxdur. O nədir buradan tur duz alınacaq. A D variantına baxıram, düzgün cavab D variantı idi. D variantında fikir versə 3 dən OH varımdı, 2 dən H varımdı. OH H-dan haş, çox olduğu üçün burdan da alınacaq əsas i duzlar. Dəyəşərlər, diqqətinizə görə təşəkkürlər.